Որտե՞ղ պետք է ուղիղ ասել, որտե՞ղ ստատուս կրում, որ մենք ունեին։ Դե մենք մերոնցով ենք Ermənistan baş naziri Nikol Paşinyanın Rusiyaya səfəri zamanı Moskvada yaşayan erməni hüquqşünaslarla keçirdiyi qapalı görüşdən səs yazısı yayılıb. Kanal 13 Qafqaz İnfoya istinadən xəbər verir ki, səs yazısında Ermənistan hökumət rəhbəri bir sıra sensasyon açıqlamalar verib. Belə ki, Paşinyan Qarabağdakı status quo-nun Rusiyaya faydalı olduğu müddətdə qorunub saxlanıldığını və bundan sonraki prosesdə isə Ermənistanın bunun əvəzini qarşılaya bilmədiyini bildirib. Və bir şey ödəməyimizin vaxtı gələndə məlum oldu ki, ya istəmədik, ya da ödəyə bilmədik, ya da ki, ödəməyə heç nəyimiz yoxdur, çünki müflis olmuşuq. Bunu demək, bəlkə də düzgün deyil, amma düşünürəm ki, elə bir vəziyyətdəyik ki, bunu bir-birimizə deməliyik, deyə Paşinyan qeyd edib. Eyni səs yazısında Ermənistanın baş naziri açıq şəkildə bəyan edir ki, Azərbaycan və Türkiyə ilə kommunikasiya xətləri və sərhədləri açmaq lazımdır. Qeyd edək ki, Nikol Paşinyan aprelin 7-si Moskvaya işgüzar səfər edərək Rusiya prezidenti Vladimir Putinlə görüşüb.